Bolşevik erməni silahlı dəstələrinin qətlə yetirdiyi 10 minlərlə Azərbaycanlının xatirəsi hər il Qubada yerləşən soyqırımı memorial kompleksində xüsusilə anılır. Bu kompleks gələcək nəsillərin milli yaddaşını qorumaq və soyqırımı qurbanlarının xatirəsini əbədiləşdirmək məqsədi ilə inşa olunub. Hazırda əməkdaşımız Tofiq Abbasov bizimlə birbaşa bağlantıda ətraflı məlumatları ondan alacağıq. Buyurun. Təşəkkür edirəm. Bəli, bu günlər Azərbaycanda anım günüdür və 31 mart soyqırım qurbanlarının xatirəsi hər yerdə anılır. Bu elə bir hadisədir ki, onu yaddan çıxarmaq mümkünsüzdür. Çünki erməni vəhşiləri, daşnak və bolşevik dəstələri onlar sistemli şəkildə, düşünülmüş tərzdə Azərbaycanın bir çox onlarla şəhər və məkanında kənd və mahallarında vəhşiliklər törətməklə günahsız insanları qətlə yetirdilər. Və əlbəttə ki, bu proseslər hamısı həmişə bizim xatirimizdə olub və qalacaq da. Çünki bu prosesləri yaddan çıxarmaq, yaddaşsızlığa dəstək vermək anlamına gəlir. Və bu günləri biz yenidən bax Qubada bu xatirə kompleksində öz kamera və mikrofonlarımızı qurmuşuq. Birazdan artıq bura axın olacaq insan axını, çünki biz həm bu prosesləri yadda saxlamalıyıq, digər tərəfdən tədqiqat işlərimizi davam etdirməliyik. Bəli, tarix həmişə təkrarlanır. Biz yaxşı bələdik ki, 1918-ci ildə məhz xarici qüvvələrin iştirakı ilə erməni azğın dəstələri onlar Azərbaycanın şəhər və kəndlərində, yaşayış məntəqələrində dəhşətli hadisələr törətdilər. Və 15 iyul 18-ci ildə artıq milli hökumətin səviyyəsində demək fövqəladə tədqiqat komissiyası öz araşdırmalarını apardı və Azərbaycan hökumətinə təqdim etdi. Və təbii ki, beynəlxalq qurumlar da, beynəlxalq dairələr də bu hadisələr haqqında məlumatlı idilər. Və o zaman da qərar qəbul olunmuşdu ki, Azərbaycanda 31 mart artıq soyqırım günü kimi qeyd olunsun. Çünki bu prosesləri yaddan çıxarmaq olmaz. Lakin sonradan Sovetlər sistemi bu prosesə son qoydu və onlar elə bilirdilər ki, xalqın yaddaşını pozmaq, silmək mümkündür. Və nəhayət yeni dönəmdə biz öz müstəqilliyimizi bərpa etdikdən sonra yenidən bu prosesləri gündəmə gətirdik və ümummilli lider Heydər Əliyev 1998-ci ilin mart ayının 26-sında öz fərmanı ilə Azərbaycanda 31 martı soyqırım günü kimi artıq təsis etdi və bu bizim üçün çox önəmli bir gündür, çünki biz həm qurbanlarımızı yad edirik, digər tərəfdən də dünya birliyini məlumatlandırırıq ki, 106 il əvvəl bizim günahsız insanlarımız, vətəndaşlarımız heç bir səbəb olmadan qətlə yetirilmişdi və ölkəmizin bir çox şəhərlərində bu günləri məhz anım mərasimləri keçiriləcək. Və nəhayət Azərbaycan televiziyasının kamera və mikrofonları Qubada burada qurulub və biz bu günləri hədəf proqramında da xüsusi buraxılışları tamaşaçılarımızın diqqətinə təqdim edəcəyik. Çünki bizim proqramımızda iştirak edən alim və mütəxəssislərimiz, tədqiqatçılar, onlar əlbəttə ki, yeni təfərrüatları gündəmə gətirirlər və əgər cəza yoxdursa, amma cinayətkarların adları bəlli olmalıdır. Onlar həmişə ifşa olunmalıdırlar və belə bir prosesdə heç vaxt müddət anlamı olmur. Və təbii ki, ən əsas burada məqsəd ondan ibarətdir ki, bir daha belə dəhşətli hadisələr təkrarlanmasın. Çox təəssüf ki, bu günlərdə Ermənistan dövləti və ermənilərin radikal qrupları öz köhnə ənənələrinə sadiq qalaraq öz vəhşi xislətlərini yenidən nümayiş etdirirlər. Azərbaycan torpaqlarında mina müharibəsi davam edir. Biz müharibədə son qoymuşuq. Biz Ermənistanı diş çökdürmüşük, yalnız yenə də xarici qüvvələr ermənilərə dəstək verirlər ki, onlar konfrontasiya və eskalasiyanı bölgədə qüvvədə saxlasınlar. Ancaq Azərbaycan dövlətinin rəhbəri, Prezident İlham Əliyev daim yada salır ki, biz bundan sonra heç bir erməni təxribatlarına dözümlə yanaşmayacaq. Əgər cinayətlər varsa, onların qarşısı alınmalıdır və digər tərəfdən də cinayətkarlar ad-ba-ad bəlli olmalıdır. Odur ki, əlbəttə, bax, biz çox yaxşı anlayırıq. Əgər kriminal, vəhşilik, barbarlıq
siyasətin tərkib hissəsinə çevrilirsə, bax belə hadisələr baş verir. Və biz əlbəttə ki, öz ölkəmizdə, ölkəmizin hüdudlarından kənarda da belə proseslərin qarşısını alacaq və bizimlə mübarizə səngərində həmişə sağlam qüvvələr necə ki olublar, onlar daim bizimlə bərabər olacaqlar. Və biz gərək yeni nəsillərə bütün baş verənlərin hamısını istər 106 il bundan qabaq, istər bir qədər sonra və istərsə bugün nələr əgər baş verirsə bir qeyri-insani kontekstdə biz onların hamısı ilə bağlı məlumatlı olmalıyıq və yeni nəsillərimizi də artıq mübarizəyə hazırlamalıyıq. Və beləliklə, elə hesab edirəm ki, bugünləri Azərbaycan xalqı bir daha həm də dünya qarşısında çox aktual bir məsələnin bütün mahiyyətini açır qoyur və digər tərəfdən də bütün sağlam qüvvələrə çağırış edir, səslənir ki, onlar da bu mübarizədə fəal olsunlar və ayıqsayıqlığı itirməsinlər. Bu qədər, hörmətli həmkarlar, təşəkkür edirəm. Buyurun, söz sizdədir.